أعوذ بالله من الشيطان الرجيم بسم الله الرحمن الرحيم الحمد لله رب العالمين الصلاة والسلام على رسول الله الأمين وآله الطيبين الطاهرين المعصومين ولعنة الله على أعدائهم أجمعين من الآن إلى قيام يوم الدين أما بعد أعوذ بالله من الشيطان الرجيم يا أيها الرسول بلغ ما أنزل إليك من ربك وإن لم تفعل فما بلغت رسالته والله يعصمك من الناس إن الله لا يهدي القوم الكافرين صدق الله العلي العظيم عزيز وديارلي مؤمنلر Artıq həc ziyarəti yekunlaşmaq üzrədir. Və mən istəyirəm bugünkü cümə xütbəsini, cümə mövizəsini həc barəsində, Kəbə barəsində, xüsusən Peyğəmbərin həyatında Kəbənin ziyarəti, Kəbənin rolu barədə sizlər üçün biraz söhbət eləyim. Ondan sonra çıxışımın sonunda oxuduğum ayəyə qayıdacağam. Maidə surəsinin 67-ci ayəsinə qayıdacağam və onunla həccin söhbətini, həccin o kamilliyini inşallah tamamlayaram. Həzrəti Peyğəmbərimizin dövründə Kəbə bilirsiniz ki, bütlərlə dolu idi. Həzrəti Peyğəmbərimiz Məkkədə ikən müşriklər oranı bütlərlə doldurmuşdular. Hətta oranı təvaf etsələr də, oranı ziyarət etsələr də içində olan bütə sitayiş edirdilər. İbrahimin əməlini yerinə yetiririk deyə təvaf eləsələr də əslində İbrahimin ruhiyyəsindən əsər əlamət qalmamışdı. Tovhiddən əsər əlamət qalmamışdı. Tamamilə dəyişdirilmiş, təhrifə məruz qoyulmuşdu. Bütlərə sitayiş olunurdu. Bütlər onun içində qoyulmuşdu və bütlərə ibadət olunurdu, təvaf olunurdu. Bütlərin qarşısında qurbanlar kəsilirdi. Qurbanlar kəsildikdə Allahın adını zikr etmək əvəzinə bütlərin adı zikr olunurdu. Hamısı dəyişmişdi. Ona görə Həzrəti Peyğəmbərimiz İslamı gətirəndə ona əmr olunmuşdu ki, Kəbəyə yox, üzünü Məscüdül Əqsaya tərəf tut, Beytül Müqəddəsə tərəf tut. Ona görə Həzrəti Peyğəmbərimiz Məkkədə yaşadığı dövrlərdə və Mədinəyə qayıdandan sonra təxminən 17 ay, 18 ay üzünü Məscüdül Əqsaya, yəni Beytül Müqəddəsə tərəf tutub namaz qılırdı, ibadət eləyirdi. Ona qədər Kəbə evi qiblə deyildi İslamda. Baxmayaraq ki, özünün hörməti var idi Kəbənin. Elə Mədinədə Zuqibləteyn məscidi də, iki qibləli məscid də mövcuddur ki, Allahın əmri gələndə Həzrəti Peyğəmbərimizə vəhy olundu ki, üzünü Məscüdül Hərama tərəf tut, Kəbəyə tərəf tut. Nə demək istəyirdi Allah Təbarək və Teala bu əmri ilə? Əslində, bilirsiniz ki, Mədinəyə gələndən sonra Həzrəti Peyğəmbərimiz Yəhudi və Xristiyanların belə deyək, təbliğatı ilə üz-üzə dayanmışdı. Onlarla üz-üzə dayanmışdı. Və İslamda, İslam üçün ən böyük təhlükə Yəhudi idi. Mədinədə xüsusilə Yəhudilər çox idi. İmkanlar da bunların əlində idi. Pullar da bunların əlində idi. Çox təhlükələri var idi Yəhudilərin İslama, müsəlmanlara. Çox təsirləri var idi. Hətta Peyğəmbər bəzən üzülürdü buna görə. Allah Təbarək və Teala Peyğəmbərə buyurur ki, ey Peyğəmbər, bunların bu cür imkanatına
çox da fikir vermə, çox da belə deyək, üzülmə, hər şey Allahın əlindədir, narahat olma. Onların bir iradları var idi. Əgər sizin dininiz müstəqildirsə, əgər sizin dininiz kamildirsə, həqiqətən siz din sahibisinizsə, onda nə üçün bizim qibləmizə tabisiniz? Onların bu söhbətləri müsəlmanlara çox böyük təsir qoyurdu. Xüsusilə cahil və avam cəmaat idi o dövrki cəmaat. Rahat şəkildə təsir göstərmək olurdu. Həzrəti Peyğəmbərin burada xüsusi bir istəyi var idi qiblənin dəyişməsində. Burada Peyğəmbərin məqamı diqqət mərkəzində saxlanılmalıdır. Onlar ki, deyirlər, Allah evliyalarının bir dünyanı idarə etməkdə, hətta şəriətdə hökm qoymağa, hansısa hökmün əvəz edilməsində rolu yoxdur, bunlar yanılırlar. Peyğəmbərimizin vilayəti var idi, təşrii vilayəti. Yəni, Peyğəmbər istəsəydi, istədiyi qanunu dəyişdirə bilər və istədiyi qanunu gətirə bilər. Bu, Peyğəmbərimizin bir böyük məqamı idi, təşrii məqamı deyərlər ona. Qiblənin dəyişilməsi sırf Peyğəmbərin istəyi idi. Qur'an-ı Kerim Bəqərə surəsində buyurur ki, Qad nara təqəllübə vəchəkə fissəmə فَلَنُوَلِّيَنَّكَ قِبْلَةً تَرْضَاهَا فَوَلِّ وَجْهَكَ شَطْرَ الْمَسْجِدِ الْحَرَامِ Biz görürük ki, sən bəzən başını səmaya tərəf qaldırırsan, baxırsan səmaya. Narahat olma. Sənin razı olduğun qibləyə tərəf biz səni döndürəcəyik. İndi isə üzünü Məscid-ül Hərama tərəf tut. Baxın, burada Peyğəmbərin istəyini Allah yerinə yetirir. Buna deyirlər təşri məqamı. Peyğəmbərin burada istəyi var idi. Peyğəmbərin burada iradəsi var idi, razılığı var idi. Ki, qiblə dəyişilsin və Kəbəyə tərəf üz tutulsun. Və elə də oldu. Bununla Allah Təbarək və Teala həm yəhudiləri baykot elədi, həm də müşriklərin təbliğatının qarşısını kəsdi. Baxın, axı, müşriklər şayə yaymışdılar ki, Həzrəti Peyğəmbər öz ata-babalarının qibləsinə və onların ziyarət etdiyi, dəyər verdiyi Kəbəyə dəyər vermir. Bu şayə idi Peyğəmbər barəsində. Və ərəblər də bilirsiniz ki, biz keçən səfərdə qeyd elədik və ümumiyyətlə elə bu cümlələrdə buna çox toxunmuşuq ki, Məscid-ül Həram, Kəbə evi ərəblər arasında böyük dəyərə malik idi. Hətta quldurlar belə soyğunçuluq eləyəndə soruşurdular ki, haralısan? Deyəndə ki, biz Məkkəliyik, Məscid-ül Hərama xatir soymurdular. Bu, bütün ərəblərin psixologiyası idi. Kəbə onlar üçün müqəddəs idi, dəyişilməz dəyər idi. İndi eşidirlər ki, bir nəfər tapılıb, təzə din gətirir, o Kəbəni inkar eləyir. Məscid-ül Həramı inkar eləyir, ona dəyər vermir. Baxın, nə qədər mənfi təsir göstərirdi onlara. Baxın, nə qədər kin-küdrət yaranırdı onlarda. Birinci cavab burada oldu. Allah buyurdu ki, üzünü Məscid-ül Hərama tərəf tut. Bununla da bu xəbər bütün Ərəbistan yarımadasında yayılanda onların psixologiyasında, onların düşüncəsində inqilab yaratdı. Hətta cahil ərəblər, müşrik ərəblər bunu eşidəndə təəccüb elədilər ki, bəs nə oldu? Deyirdilər ki, o Kəbənin düşmənidir, o Kəbəyə dəyər vermir. Onların eşitdiyi o şayələr, o təbliğatlar alt-üst oldu. Və bu da İslamın rahat şəkildə yayılmasında və müsəlmanların rahat şəkildə ticarət etməsində, ümumiyyətlə cahil ərəblərlə ünsiyyətdə çox rahatlıq yaratdı, mühüm rol oynadı. Bu bir. Qiblə dəyişildi. Hicrətdən 17-18 ay sonra. İkinci cavab hicrətin 6-cı ilində oldu.
yenə də o təbliğatlar yerində idi. Baxmayaraq ki, qiblə dəyişilmişdi, amma yenə də o təbliğatlar yerində idi. Hicrətin 6-cı ilində Peyğəmbərə əmr gəlir ki, artıq Ümrə ziyarətinə get. Hələ həc mövsümü deyildi. Ümrə ziyarətinə get. Peyğəmbər də ümumi elan elədi və müsəlmanlarla birlikdə yola düşdü Məkkəyə tərəf. Təbii ki, bunlar silah götürməmişdilər. Döyüş paltarında deyildilər. Hacı paltarında idilər. Və təkcə səfər silahı üstündə var idi, bir qılınc. Bunlar gəlib Hüdeybiyyəyə çatanda, orada düşərgə qurdular. Kafirdə dedilər ki, müşriklər dedilər ki, biz razı ola bilmərik, siz gəlib bu şəkildə Kəbəyə daxil olasınız. Gərək qayıdasınız. Orada Hüdeybiyyə sülhü bağlandı və Peyğəmbər qayıtdı. Və Peyğəmbər yuxu da görmüşdü ki, biz Məscid-ül Hərama daxil oluruq. Hətta orada şək şübhəyə düşənlər də oldu. Bəs nə oldu? Sən demişdin ki, biz Məscid-ül Hərama daxil olarıq. Bunu Fəth surəsində Allah buyurur. Bəs nə oldu? Sən Peyğəmbərsən, demişdin daxil olarıq, amma daxil ola bilmədik. Peyğəmbər də buyurdu ki, ey Ömər, axı mən deməmişdim bu il daxil olarıq. Demişdim ki, daxil olarıq. Bu iradə eləyən Ömər idi. Və elə də oldu. Hüdeybiyyə sülhü bağlandı. Sülhün şərtlərindən biri də bu idi ki, gələn il gəlib ziyarət edərsiniz, amma 3 gün Məkkədə qala bilərsiniz. 3 gün. Hicrətin 7-ci ilində Peyğəmbər yenə ümumi fərman verdi və hacılarla birlikdə getdi 3 gün ərzində Kəbəni ziyarət elədi. Və əslində bu addım, bu ziyarət tamamilə ərəblərin psixologiyasını dəyişdirdi və Peyğəmbər barəsində eşitdikləri o şayələri alt-üst elədi. Demək, indiyə qədər bunun barəsində yalan deyilirmiş, şayə imiş bunun barəsində deyilənlər. Bu heç də Kəbəni inkar eləmir, ziyarəti inkar eləmir, Kəbə bunun üçün də əzizdir. Allah bu səfər İslam üçün böyük yol açdı. İslamın yayılması üçün böyük yol açdı. Və təbii ki, əmniyyət var idi Kəbədə. Çünki məqsəd döyüş deyildi. Ona görə Əbu Sufyan Gil əmr eləmişdilər ki, heç kəs müsəlmanlara toxunmasın, istədikləri kimi gəlib ziyarət eləsinlər. Və hicrət edən insanlar da istədikləri kimi ailəsinə, evinə, ocağına gedib öz ailəsini ziyarət edə bilərlər, mühacirlər. Və elə də oldu. Amma 3 gün qala bildilər. Ondan sonra döndülər yenə Mədinə şəhərinə. Bu 2. Üçüncü Məkkənin fəthi dövründə oldu. Hicrətin 8-ci ilində artıq Hüdeybiyyə sülhünün şərtləri kafirlər tərəfindən pozulmuşdu. 10 il əslində müharibə olmamalı idi, amma 2-ci ildə pozuldu. 2 il davam edə bildi bu sülh. Kafirlər bunu pozdular və bildilər ki, artıq müqavilə pozulub, Peyğəmbər nəsə iş görəcək. Amma Peyğəmbər bunu hərbi sir kimi saxlamışdı. Heç kəsin xəbəri yox idi. Qərar da belə idi ki, bəli, biz Ramazandan sonra gedib Məkkəni fəth eləyərik. Və bu sir kafirlərə çatmamalı idi. Çünki Peyğəmbər istəmirdi ki, burada dava-dalaş olsun, qan tökülsün. İstəyirdi ki, davasız, şavasız, qan tökülmədən Məkkə fəth edilsin. Və elə də oldu. 8-ci ilində Məkkə fəth edildi. Məkkənin fəthi dövründə çox böyük hadisələr baş verdi. Bütlər sındırıldı, Kəbə evi bütlərdən təmizləndi, kafirlərə çox böyük psixoloji təsir qoydu, müşriklərə çox böyük psixoloji təsir qoydu. Hətta Bilal Həbəşi, Üməyyə İbni Xələfin qulu, Bilal o qara zənci Kəbənin damına çıxanda, üstünə çıxıb əzan verəndə onun ağaları və xüsusilə digər müşriklər deyirdilər ki, kaş ölə idik, amma bugünü görməyə idik.
ki bizim qulumuz indi çıxıb Kəbənin üstündə əzan verir. Sonra deyir ki, şükür olsun ki, bizim atalarımız Bədirdə öldürüldü, onlar bugünü görmədilər. Baxın, nə qədər təəssübkeş millət olublar. Burada Peyğəmbər Məkkəni fəth etdikdən sonra bu həc ziyarəti, ümrə ziyarəti bu ayin icra olduqdan sonra xütbəyə başladı. Hamı elə bilirdi ki, Peyğəmbər qisas alacaq. Peyğəmbər böyük ordu ilə girmişdi Məkkəyə. 10 min, 12 min ordusu vardı Peyğəmbərin. Artıq Məkkə cəmatı isə ümumiyyətlə ordusuz və zəif idi. Peyğəmbər əmir buyurmuşdu ki, heç kəsə toxunulmayacaq. Hər kəs amandadır. 10 nəfərdən başqa ki, onlardan biri də Həmzənin qatili idi. Onlara da kim zəmanət versə, hansı müsəlman onların arxasında deyansa, onlara söz versə ki, mən sizin arxanızdayam, zamin durmuşam sənin üçün, o da bağışlanacaq. Və yaxud onlardan kim İslamı qəbul eləsə, yenə bağışlanacaq. Elə Həmzənin qatili vəhşi də Lə iləhə illallah Muhammed Rəsullah deyə-deyə Allahümə sallallahu aleyhi ve sellem Peyğəmbər və Ali Peyğəmbərə salavat zikr edək. Qaçdığı Taif şəhərindən şəhadəti deyə-deyə gəlib Məkkəyə daxil oldu. Çox müsəlmanlar istəyirdilər ki, onu vursunlar, öldürsünlər, amma görəndə ki, o şəhadəti deyir, gəldi Peyğəmbərin qarşısında dayandı. Peyğəmbər dedi, artıq sən şəhadəti demisən, get, səni bağışlayıram, amma da gözümə görünmə. Çünki səni görəndə Əmim Həmzənin o halı yadıma düşür, o müslə olunmuş halı. Qulağı kəsilmiş, burnu kəsilmiş, dodaqları kəsilmiş, gözləri oyulmuş, qarnı yırtılmış, ciyəri yiyilmiş Maviyənin anası tərəfindən. Mənim gözümə görünmə, getdi. Bütün bu qatı qatilləri də Peyğəmbər bağışladı. Ona Peyğəmbər xütbə əsnasında dedi, ey cəmaat, sizinlə nə edeyim? Onlar elə bildilər ki, Peyğəmbər qisas alacaq, amma Peyğəmbər onlara buyurdu ki, mən Yusifin öz qardaşlarına dediyi sözü sizə deyirəm. Lə təfribə aleykum, yəğfirullah ləkum. Sizin üçün heç bir damlaq yoxdur, day qutardı. Buyurdu ki, cahiliyyət dövründə olan bütün qayda qanunları ayağımın altında qoyuram. Ki, qanı qan yuyacaq, nə, bu, bütün bu adət ənənələri hamısını ayağının altında qoyuram. Bağışlayıram sizi. Sizin Yusifin öz qardaşlarına dediyi söz, sizin heç bir günahınız yoxdur, Allah sizi bağışlasın. Heç kəs sizi danlaya bilməz. Bu, böyük bir təsir qoydu və İslamın yayılmasında Peyğəmbər əxlaqı, Peyğəmbər rəftarı çox böyük rola malik oldu. Heç kəsin, heç kəsdən üstünlüyü yoxdur. Hətta ağın qaradan, qaranın ağdan, həbəşlinin qureşlidən, qureşlinin həbəşlidən heç bir üstünlüyü yoxdur. Üstünlük yalnız təqva ilədir. Hamımız Adəm evladıyıq. Müsəlmanlar bir-biri ilə qardaşdır. Bütün bu xütbəni oxuyandan sonra Həzrəti Peyğəmbər ayini icra eləyib yenə Mədinəyə döndü. Axırıncı dəfə hicrətin 10-cu ilində Allahın əmri ilə Peyğəmbər Kəbəni ziyarət elədi. Bu ziyarət başqa ziyarətlərdən fərqlənirdi. Peyğəmbərin son həc ziyarəti idi. Hicrətin 10-cu ili idi. Bütün müsəlmanlara elan olundu ki, kim həccə getmək istəyirsə gəlsin həccə. Bu Peyğəmbər getdi, həcci ziyarət elədi. Oradakı əmirlər əvvəlki əmirlərdən fərqli idi. Oradakı xütbələr əvvəlki xütbələrdən fərqli idi.
Orada deyilən sözlər əvvəlki sözlərdən fərqli idi. Tamamilə ayrı bir fərq var idi. Artıq Peyğəmbər hiss eləyir ki, bu sonuncu həccimdir. Artıq Peyğəmbər hiss eləyir ki, mən tezliklə dünyamı dəyişəcəyəm. Müsəlmanların gələcəyini düşünürdü. Və həmişə öz xütbələrində özündən sonrakı məsələlərə toxunurdu. İmamət məsələsinə toxunurdu, vilayət məsələlərinə toxunurdu. Həmişə məndən sonra 12 əmir olacaq hədisini deyirdi. Siz baxın, Buxarıdə, Əhl-i Sünnə mənbəsində hətta bu 12 imam hədisini oxuyun, araşdırın, harada deyilib bunlar. Hamısının mənbəyi və deyilmiş məkanı sonuncu həcdir. Sonunda həcc və ondan sonraki dövrlərdir. Peyğəmbər orada buyurur, gah Məscid-ül Həramda, gah Ərafatda, gah Minada, Minada müxtəlif yerlərdə, Xif məscidində, hər yerdə çatırdı, bu sözü deyirdi. Özü də siz diqqət yetirin, həmişə Peyğəmbər bu hədisi nəql eləyənlərə fikir verin. Hədis belədir, Buxarıda Əhl-i Sünnə mənbəsində belədir. Biz Minada eşitdik ki, Peyğəmbər belə deyir. Məndən sonra bu dinin başçıları 12 nəfər olacaq. 12 nəfər başçı olmayınca bu din yaşamaz. Sonra deyir ki, bir söz dedi, mən eşitmədim. Atamdan soruşdum ki, atacan, o Peyğəmbər nə dedi ki, mən eşitmədim? Dedi ki, hamısı Qureyşdəndir. Hamısı Qureyşdəndir. Qureyş yəni Məkkə cəmat, Məkkəli. Hamısı Qureyş, o 12 nəfərin hamısı Qureyşdən olacaq. Bütün deyilmiş hədislər Əhl-i Sünnə mənbəsində bu cürdür. Demək, orada artıq münafiqlər işə düşmüşdü. Peyğəmbər həmişə bu məsələni qabardan da hayküy salınırdı. Səsküy yaradılırdı və Peyğəmbərin sonraki sözü eşidilmirdi. Peyğəmbər həmişə deyəndə ki, məndən sonra 12 nəfər əmir olacaq, səsküy qalxırdı. Eşidilmirdi. Ki, bu 12 nəfər kimlərdir? Axı, bizim hədislərimizdə var ki, Bəni Haşimdən olacaq. Qureyşdən min Bəni Haşim, Bəni Haşimdən olacaq. Bu sözlər eşidilməyib. Necə olur bu sözlər eşidilmir? Nə üçün Peyğəmbər sonuncu həccində bu şeylərə toxunurdu? Mən keçən cümədə bir ayə oxumuşdum həc barəsində yadınızdadırsa. Fəliyəqvu təfəthəhum. Hacılar qurbanlığı kəsdikdən sonra öz çirkablarını təmizləsinlər. Quran ayəsidir həc surəsində. Fəliyəqvu təfəthəhum. Çirkablarını təmizləsinlər, artıqlarını təmizləsinlər. Dırnaqlarını, saçlarını və digər artıqlarını təmizləsinlər. Bu ayənin batini mənasını dedik ki, İmam Sadiq əleyhissalam buyurur ki, liqaul imam. Burada bir məqsəd də imamla görüşdür. İmam Rıza əleyhissalam buyurur ki, liqaul imam tamamul hac. Həc o vaxt kamil olur ki, imamla görüşəsən. Yəni, əgər ayənin zahiri mənası, zahiri çirkabları təmizləməkdirsə, imam da daxili çirkabları təmizləyir. İmam Sadiq əleyhissalam bunu demək istəyirdi. Həzrəti Peyğəmbər əslində bunun üçün çalışdı. Və gəldi Qədirxumda, Qədirxum çölündə imam məsələsini qabartdı və orada müsəlmanlar imama bəyət etdilər. Və müsəlmanlar əslində bu ənənəni həmişə yaşadıblar. İmamların həyatı dövründə Əhl-i Beytin vilayətinə etiqadı olanlar həmişə həcc ziyarətindən sonra gedib imamla görüşüblər Mədinədə. Və bu, böyük bir fürsət idi Əhl-i Beyt tərəfdarları üçün. Qədirxuma çatdıqda Həzrəti Peyğəmbər artıq bu əmri və dəfələrlə bəyan etdiyi bu mühüm işi həyata keçirtdi. Ki, ayə nazil oldu Maidə surəsinin 67-ci ayəsi. Ey Peyğəmbər, Rəbbin tərəfindən sənə nazil olan insanlara çatdır. Əgər çatdırmasan,
elə bil peyğəmbərlik etməmiş olursan və Allah səni insanların şərrindən qoruyacaq və Allah kafirləri hidayət etməz, hədəfinə çatdırmaz. Bu əmr Qədirxumda nazil oldu və orada Həzrəti Rəsul-i Əkrəm Həzrəti Əli ibn Əbi Talibin əlindən tutub qaldırdı, buyurdu: mən kuntu mövlahu fə Aliyyun mövla, mən kimin mövlasıyamsa Əli də onun mövlasıdır. Bu əmr əslində müsəlmanların gələcəyini həll eləmək idi, taleyini həll eləyirdi. Düşünürdü Həzrəti Rəsul-i Əkrəm müsəlmanların gələcəyini. Həm də bir şeyə diqqət yetirin. Burada dedi, buradakı sonraki nazil olan ayə ki buyurur, mən dinimizi kamilləşdirdim, nemətimi tamamladım. Kamilləşdirmək, kamilləşdirmək məsələsi, tamamlamaq məsələsi əvvəlkinin naqisliyinə dəlalət eləyər, batilliyinə yox. Bilirsiniz, biz bəzən yanaşmada səhv eləyirik. Deyirik ki, Əhl-i Beytin vilayətini qəbul etməyənlər batildir. Bəli, inadkarlıq üzündən qəbul eləməyənlər batil olar. İnadkarlıq üzündən. Bilə-bilə ki, haqdır, onu qəbulləməsə batil olar. Amma bunu bilmədən qəbul etmək batilliyə dəlalət eləməz. Naqisliyə dəlalət eləyər. Çünki Allah buyurur ki, mən kamil etdim. Kamilin əksi nədir? Naqis. Yəni, naqis idi, kamil etdim. Əlinin vilayətini, Əhl-i Beytin vilayətini qəbul etməyənlər, bilə-bilə qəbul etməyənlərin məzhəbi, dini, görüşləri naqisdir, batil deyil. Naqisdir, kamil deyil. Bu əmrlə Allahın dini kamil oldu. Və Allah təbarək və təala İslam üçün böyük bir təzminat, böyük bir zəmanət yaratdı. İslamın yaşaması üçün, İslamın əbədi olması üçün. İmamət məsələsi ən mühüm məsələlərdən biridir. Əlinin vilayəti ən mühüm məsələlərdən biridir. İslamın kamilliyinə, nemətin tamamlanmasına dəlalət edən bir əmrdir. Əhl-i Beytin vilayəti İslamı bütün zərərli təbliğatlardan qoruyandır. İmam Zaman əleyhissalam əslində bu əmri icra eləyəndir. İmam Zaman əleyhissalam İslamı kamilliyə çatdırandır. Bu da Əhl-i Beytin üzvüdür. Əgər 12-ci imam, belə deyək, 12-ci imam həm Əhl-i Sünnə nəzərində, həm Şiə nəzərində Əhl-i Beytdəndirsə, bəs birincisi nə üçün Əhl-i Beytdən olunur? Bir dəfə o Möhsün qiraəti danışırdı, deyir ki, Yəməndə bir cavan mənə yaxınlaşıb, dedi ki, mən deyir, bunların deyir, bir hocası var idi, bir ruhanisi vardı, mənbərdə danışırdı, imamət məsələsindən danışırdı, Həzrəti Mehdi əleyhissalamdan danışırdı. Mən durdum, bir sual verdim. Mən şiəyəm, durdum, bir sual verdim. Dedim ki, bəs siz qəbul edirsiniz ki, Həzrəti Mehdi əleyhissalam Əhl-i Beytdəndir, dedi bəli. Dedi, siz qəbul edirsiniz ki, Həzrəti Mehdini əleyhissalamı Allah seçəcəkdir, bəli, qəbul edirik. Deyir, necə oldu? Axırıncısını Allah seçir, amma birincisini Allah seçmir. Cəmaat seçir. Əgər birincisini cəmaat seçirsə, onda yenə cəmaat yığışsın bir yerə. Bir Mehdi seçək də, nə olub, indiyə qədər seçməmişik. Hələ də gözləyirik. Birincisi cəmaat tərəfindən seçilibsə, axırıncısı da elə cəmaat tərəfindən seçilsin də. Necə ola bilir? Birincisini cəmaat seçir, axırıncısını Allah seçir. Əgər axırıncısını Allah seçirsə, onda elə birincisini də Allah seçib. Deyir, bu mənim üçün yeni oldu. Möhsün qiraəti deyir ki, mənim üçün yenilik oldu. Doğrudan da məntiqli söz idi. Əhl-i Beyt imamları Allah tərəfindən seçilmişdir. Və Peyğəmbər tərəfindən seçilmişdir. Peyğəmbər ümməti bununla ümmətin həmişəliyini təmin etmişdir.
İmamzaman aleyhisselam bütün dinleri İslam etrafında, bütün mezhepleri, bütün ümmetleri İslam etrafında birleştirendir. Allah'ın məqsədini hayata geçirendir. Təəssüflər olsun ki, bu böyük əmr, bu böyük iş, bu böyük vilayət qırağa qoyuldu. İndi müsəlmanların böyük problemi elə budur. Ondan sonra müsəlman zəlil oldu. Peyğəmbərin yaratdığı o ədalətli xətt yavaş-yavaş öz əhəmiyyətini itirməyə başladı. Daha doğrusu, öz nüfuzunu itirməyə başladı. Əhəmiyyətini deyil, nüfuzunu itirməyə başladı. Artıq Peyğəmbərin yolu davam etdirilmədi. Nüfuz itdi. Peyğəmbərin xətti əvəz edildi. Və böyük bir fəlakətə səbəb oldu. İslam tarixində nə fəlakət olubsa buna görədir. Əhl-i beyt bir qırağa qoyuldu. İndiki dünyanı görürsünüz, hamı dəyib bir-birinə. Hamı İmamzaman əleyhissalamın yolunu gözləyir. Belə görünür ki, İmamzaman əleyhissalam gəlməsə müsəlmanların vəhdəti, birliyi mümkün deyil. Müsəlmanların ayılması mümkün deyil. Dünya çox güclüdür, həddindən artıq. Elə hadisələri yaradırlar və elə o hadisələrdə iştirak edirlər ki, insan mat-məhtəl qalır. Hamı insanların qanına daraşıb, canına daraşıb. Hər kəs bacardığı qədər insanlardan istifadə edir, onların qanını sovurur, ətini yiyir. Elə bir meşədir, vəhşi heyvanlar, zəifi görən kimi hər kəs nə bacarırsa onu tarmar edir. Aslan götürür, boğur, istədiyini yiyir, çıxıb gedir, ondan sonra çaqqal-çuqqallar yığışır, kim nə bacardısa hamısını aparırlar. İndi bax, xüsusilə müsəlmanlarla olunan rəftar budur. Teröristləri yaradırlar, sonra onlarla mübarizə edirlər. Bu adla İslam dövlətlərini işğal edirlər. İslam sərvətli, müsəlmanların sərvətlərini işğal edirlər. Dünün nə qədər Əsəd pis idi, Əsədlə mübarizə olunmalı idi, Əsədə müxalif olanlar, Əsədə qarşı vuruşanlar dəstəklənirdi, indi əksinə olub. İndi Əsədə qarşı vuruşanlar olur terörist, olub qan içən, bunlar məhv olunmalıdır, bunları məhv eləmək üçün koalisiya qüvvələri yaradılmalıdır və nəhayətdə Suriyaya daxil olmalıdır, İraqa daxil olmalıdır. Dünənə qədər Türkiyə dövləti Əsədi pisləyir, Əsədə qarşı vuruşanlara dəstək olurdu, indi qalıb iki od arasında neynəsin. Onların böyükləri yığışıb Suriyaya, İraqa daxil olmaq istəyir, bu qalıb ortada. Desin ki, bəli, biz Suriyaya daxil oluruq, IŞİD-i vurmaq üçün, Əsədin müxaliflərini vurmaq üçün, onda bəs dünə nə qədər dediyin sözlər hara getdi? Bəs Əsəd pis idi. Ona görə məcbur olub Əhməd Davudoğlu çıxıb deyir ki, bir halda Türkiyə İraqa girəcək ki, gərək siz Əsədi vurasınız. Axı, xalqına deyiləsi sözü olmalıdır. Türkiyə xalqı ağıllı xalqdır. Ona görə bu təklifi irəli sürür, əslində öz cəmaatını sakitləşdirir. Cəmaat səndən soruşmaz ki, nə oldu dünə nə qədər? Əsədi vururdun, əsədi vurmaq üçün çağırışlar eləyirdin, indi Əsədi müxalifləri üçün çağırışlar eləyirsən. Ona görə Əhməd Davudoğlu bu şərti irəli sürür ki, öz xalqına deyiləsi sözü olsun. Hamı dəyib bir-birinə, bilmək olmur kim kimdir. Deyir, münafiq 200-lüdür, amma indi 200-lü insanları görürük. 200-lü yaxşı sözdür. 100 dənə üzü varmış adamın, 200 dənə üzü olarmış adamın. Və indiki dünyanın halı budur. O, Allah rəhmət eləsin, Mirzə Ələkbər Sabir. Deyir, hamı dəyib bir-birinə. O bir şeiri var. Deyir, tülkü tülkü tümbəki, quyruq üstə lümbəki, ayı axmaq, donuz toxmaq, çaqqal çavuş, qurd ulavuş. Hamısı dəyib bir-birinə. Hamısı xalqları sovurur.
qanlarına daraşıblar. Budur bunların məntiqi. Əvvəl hadisəni yaradır, terrorçuları göndərir ora, dəstəkləyir, silahlandırır. Sonra da deyir ki, mən o terroristləri vurmalıyam. Allah'a and verək onun böyüklüyünə, onun izzətinə, bizləri bu fitnələrdən qorusun inşallah. Müsəlman aləmində yaranmış bütün bu fitnələrə son qoysun. Allahım zalimları məhv nabud elə. Allahım müsəlmanları işğal eləyən, torpaqlarını, sərvətlərini işğal eləyənləri məhv nabud elə. Müsəlmanlara qüdrət, izzət bəxş elə. Allahım vəhabi fitnəsinə son qoy. Allahım İmam Zaman əleyhissalamın zuhurunu təcil elə. Bizləri ağanın əskərlərindən qərar ver. Bizləri Əhl-i Beytin vilayət ətrafında birləşdir. Allahım bu günləri Qədirxumu bizlərə mübarək elə. Qədirxumu keçirtməkdə bizlərə yardım elə. Əhl-i Beytin bu haqq nidasını bütün bəşəriyyətin qulağına çatdır. Allahım kimlər ki bizlərdən xahiş ediblər, iltiması dua deyiblər, xüsusilə xəstə olanlar, qardaşlarımız var ki, xəstədirlər. Allahım, İmam Zamana xatir, Əhl-i Beytə xatir onlara şəfa inayət elə. Onların müşküllərini həll elə. Xüsusən nəzərdə olan xəstələrimizə şifayı acil inayət elə. Allahım, ruzimizə, kəsbimizə bərəkət inayət elə. Kimlər ki sıxıntı içindədirlər, çətinlik içindədirlər, tezliklə onların sıxıntılarına son qoy. Və səlamu aleykum və rəhmətullah və bərəkatuhu. Salavat.